Qaraciyərin sağlamlıq vəziyyətini araşdırmaq üçün hansı testlər istifadə edilir? Bu testlər necə verilməlidir? Qaraciyər yağlanması daha çox kimlərdə görülür? HB Güvən Klinikasının gastroenteroloq hepatoloqu Dr. Şahnaz Atayeva danışacaq. Önəmli olan qaraciyər zədələnmə verən faktor araşdırılıb, o faktoru aradan götürdükdən sonra qaraciyər özü-özünü bərpa edən orqandır. Maskalanma xarakterli dərmanlardan istifadə, sistemlərdən istifadə eləməyə gərək yoxdur. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Verilişimizə Ege Hospitalın Doğum və Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Əgər siz də sağlam övlad sahibi olmaq istəyirsinizsə, məhz bu mərkəzə müraciət edə bilərsiniz. Çünki hər zaman dediyim kimi bir daha təkrarlamaq istəyirəm. Bu mərkəzdə çox professional həkim heyəti çalışır. Və üstəgəl burada neonatoloji reanimasiya mövcuddur. Yəni hətta vaxtından əvvəl doğulmuş uşaqların cərrahi əməliyyatları həyata keçirilə bilir. Əgər hər hansı bir əməliyyata ehtiyac olarsa və yaxud da andan gəlmə bir qüsurlar olarsa. Bugün biz orqanizmin laboratoriyası hesab olunan orqan haqqında danışacağıq, qaraciyər haqqında danışacağıq. Qaraciyərin vəziyyətini bəlli edən funksional testlər hansılardır? Hansı hallarda bu testlər yuxarı nəticələr göstərə bilər? Və bu zaman hansı xəstəliklər aşkarlanmalıdır, araşdırılmalıdır? Bu haqda danışacağıq və verilişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən həkim gastroenteroloq hepatoloq Şahnaz Atayevadır. Salam Şahnaz xanım, xoş gördük sizi. Çox sağ olun. Şahnaz xanım, dediyim kimi qaraciyər səssiz bir orqandır və çox davamlı bir orqandır. Hətta transplantologiyada bəzən qaraciyər köçürərkən bir insanın qaraciyərinə müəyyən bir hissələr digər insana köçürülür və özünü bərpa edə bilən bir orqandır. Belə bir mürəkkəb bir orqandır. İlk başda istəyərdim bizə qaraciyərin vəziyyətini izah edən testlər haqqında danışasınız ki, bu testlər hansılardır? Qaraciyər orqanizmimizin ən böyük dəri sayılır, amma ən böyük çəkisi və ən çox funksiya yerinə yetirən orqandır. Qaraciyər niyə səssiz orqandır? Çünki qaraciyərimiz qliston kapsulu ilə əhatə olunur və sinir sistemi qliston kapsuluna ötürülür. O zaman bizə artıq xəbərdarlıq verir ki, qaraciyər ya böyüyüb, artıq ya sirrozdur xəstə, qliston kapsulu dartılır, xəstə artıq şikayətləri üzə çıxır. O zaman qaraciyər bizə xəbərdarlıq eləyir. Normalda isə qaraciyərin funksional testlərinin yüksəkliyi təsadüfi müayinələr nəticəsində aşkarlanır. Hansıdır qaraciyərin funksional testləri, enzimləri? Bunlar əsas 4 enzimdir ki, bunlar parenximatoz enzimləri, bunlar alanin aminotransferaz, ALT dediyimiz, asetə aspartat transferaz və xolestatik enzimləri var ki, alkalin fosfataz və gamma glutamil transferazdır. Əsas 4 enzimə baxırıq. Bu enzimlərin yüksəkliyi yüksəkdirsə, onundan sonraki araşdırmalar ona uyğun aparılır. Demək, parenximatoz o enzimlərin yüksəkliyi bizə problemin daha çox qaraciyərdə olduğunu yönləndiricidir. Xolestatik enzimlərin yüksəkliyi isə bizə yönləndirir ki, öd yolunda bir problem var, öd yolu tıxanıqlığından bağlı problemləri aşkarlamağa və yaxud da ki, öd yolunu tutan qaraciyər xəstəliklərini araşdırmağa yön göstərmiş olur. Doktor, dediniz ki, müəyyən bir sınav testlər var. Bunlar qaraciyərin funksional vəziyyətini göstərir. Bəs bu enzimlər nə üçün qalxır və bu necə aşkarlanır? Yəni təsadüfi müayinədə aşkarlanır, yoxsa pasiyent nəsə bir şikayətləri olur pasiyentin? Əgər xəstənin dediyimiz kimi qliston, yağlanma məsələni götürək, yağlanmadır, çünki böyüyür hepatosteatozlarda. Böyüməsi yoxsa, böyüməsi varsa xəstə sağ tərəfli yüngül həssaslıq, dartılma, ağrı hiss edə bilər. Sirrozu yoxdursa, təbii ki, sirroz əlamətləri yoxdursa, adətən sıradan müayinələr nəticəsində, check-up nəticəsində və yaxud ultrasəs müayinəsini keçdi xəstə, xəstənin qaraciyərində hər hansı dəyişiklik aşkar olundu, yağlanma müşahidə olundu, exo strukturunda dəyişiklik aşkar olundu, həkim qaraciyər testlərini istədisə, o zaman yüksək çıxa bilir.
və yaxud da ki, hər hansı bir müalicə alır xronik xəstəliklərdən dolayı. Bu dərmanlar, məsələn, deyək, iltihab bağırsaq xəstəlikləri biz verdiyimiz ülseratif kolitdə istifadə elədiyimiz dərmanlar, revmatoloji dərmanlar. Bu dərmanların özü qaraciyyə təsir elədiyi üçün yazan həkim kontrol manilərdə qaraciyyə testlərini istəyir ki, qaraciyyə təsiri var, yoxsa yox, o manilər nəticəsində aşkarlanır. Təsadüf nəticəsində aşkarlandıqdan sonra artıq araşdırılma nəticəsində dəqiq diaqnoz qoyulur. Qaraciyərin bir neçə 40-dan çox 50-yə yaxın xəstəliyi vardır ki, ilk etapda hansılar rast gəlinirsə, oradan başlayaraq sonraki etapa doğru xəstənin yanaşı xəstəliklərinə uyğun olaraq paralel şəkildə araşdırma aparılır. Doktor, tutaq ki, qaraciyərdə ALT, AST, QQT, yəni bu göstəricilərin səviyyəsinin yüksək olmasını gördünüz. Hansı hallarda bu əhəmiyyətli qalxış hesabı olunur? Hansı hallarda, məsələn, çünki laborator analizlərdə orada referans aralıqları var. Və bəzən də, məsələn, mən praktikada da bunu görürəm ki, bir balaca qalxışda elə analizlər var ki, onlar çox əsasdır. Bir balaca qalxışı belə, məsələn, ta ki, bu əgər elektrolitlərə aiddirsə, burada çox kiçik qalxışları, enmələri çox diqqətə almaq lazımdır. Amma müəyyən bir sınavlar var ki, onlar 2 dəfə, 3 dəfə qalxmalıdır ki, əhəmiyyət kəsb eləsin. Qaraciyər sınavlarında bu necədir? Qaraciyər testlərində də dediyiniz kimi 2-3 dəfə yüksəlməsi siqnal əlamətdir. Burada ALT-nin qalxması adətən qaraciyər yağlanması xəstələrində, viral hepatitlərdə yüksəlir. ALT əsasən QQT ilə birlikdə yüksəlibsə, bu da eyni zamanda şəkərli diabet xəstələrində, toksik hepatit dediyimiz dərman istifadə edən xəstələrdə yüksələ bilir. ASET-nin ALT-dən öndə olması, aspartat transferazanın öndə olması bizə xəstənin qaraciyər sirrozuna irəlilədiyini, sirrozun göstəriyəsini göstərə bilir və eyni zamanda ASET-i bəzi oynaq, əzələ xəstəliklərində yüksələ bilir, ürək xəstəliklərində yüksələ bilir. Bunu da nəzərə almaq lazımdır. Sonra demək ALP ilə QQT-nin birlikdə yüksəlməsi, bu dediyimiz kimi xolistatik enzimdir. Öd yolunda bir patologiya var, yoxsa yox, onu bizə yönləndirici istiqamət göstərir. 2-3 dəfə yüksəlməsi, alkolik hepatitlərdə adətən 2 dəfə yüksəlirsə, nisbət var, onda daha çox alkolik hepatitdən şübhələnirik. Bunlar bizə yol göstəricidir. Şəkərli diabet xəstələrində dediyimiz kimi paralel olaraq QQT yüksəlir. Bunların hamısı bir-birindən əlaqəli şəkildə yəni yoxlamış oluruq. Hansı xəstəlikləri araşdırmalıyıq ilk başda? İlk başda günümüzdə daha çox görülən viral hepatitlərdir. Virus hepatitləri cəmiyyətimizin də qorxduğu virus hepatitləridir. Bunlar 7 növdür, amma adətən rast gəlinən virus hepatiti B, C, D-dir. Amma bugünümüz üçün artıq viral hepatitlər qorxulu alarmını, siqnalını itirmişdir. Çünki 2014-cü ildən bu yana virus hepatiti C hepatitinin tam şəkildə müalicəsi var. 3 aylıq, 6 aylıq protokollara əsasən hepatit B-nin peyvəndi var. Bildiyimiz kimi hepatit D, hepatit B ilə yanaşı rast gəlinir 30% hallarda. Əgər biz hepatit B peyvəndini 3 doz olunarıqsa, ki bu anadan gəlmə uşaqlarda dövlət proqramına da daxildir. Burada valideynlərin daha məsuliyyətli olması lazımdır ki, peyvəndi vaxtı-vaxtında elətdirib övladlarını bugünümüz üçün hepatit B-nin və D-nin müalicəsi olmadığı üçün və ən çox da sirroza sürətli şəkildə sirroza apardığı üçün bu peyvəndlə ömürlük yeganə tək yolu, qurtulma yolu hepatit B peyvəndidir. B peyvəndi də əl çatandır, bütün klinikalarda var. 3 dozla 0-1-6-cı ay proqramla tamamən adətən demək ki, xəstələrdə immunizasiya olur. Yəni. Amma doktor, bildiyim qədərlə, yəni peyvənddən öncə mütləq
Peyvənddən öncə mütləq şəkildə analizlər verilməlidir. Burada həkim özü təyin eləyir. Xəstələr özü gedib öz başına verdiyi o hepatitin var yoxsa yox onunla deyil. Gizli hepatit keçirib, sağalıb mı xəstə və yaxud uşaq vaxtı peyvənd olunub mu, olunmayıb onlar aşkarlanır. Elə ola bilir ki, hepatit B 90% hallarda öz-özünə sağalır. Xəstənin gizli immunizasiyası olur və xəstə bunu bilmir, təsadüf nəticəsində aşkarlanır. Ona görə peyvənd öncəsi mütləq şəkildə analizlər lazımdır. Viral hepatitlərin dediyimiz kimi əgər və qorunma yollarını, profilaktika yollarını bilsək, müalicəsinin olduğunu peyvəndləsək, artıq günümüz üçün qorxulu seyini itirmişdir. Bəli, o su çiçəyi virusu kimi onu tam çıxdaş edə bilərik həyatımızdan. Daha doğrusu təbii çiçəyi virusu. Bəli. İkinci, bugün xəstələrin göz ardı elədiyi qaraciyər yağlanmasıdır. Qaraciyərin yağlanmasının alkolik hepatitə bağlı yağlanma var. Bir də non-alkolik deməli steatohepatit var. Non-alkolik steatozun iki növü var. Bunlar qaraciyərə iltihablanma verən steatohepatit və sadə yağlanma dediyimiz. Burada da bir çox analizlər nəticəsində aşkarlayırıq ki, xəstənin qaraciyərinə zədələnmə verib, yoxsa zədələnməsi yoxdur. Burada əsas istifadə elədiyimiz fibroskan müayinəsidir, elastometri müayinəsi ilə. Bu fibrozu göstərir, fibrozisin dərəcəsini, yağlanma nə dərəcədə xəstənin qaraciyərində, el dilində desək, daşlaşma, bərkimə yaradıb. Fibrozisin özü geriləyən bir prosesdir. Burada əsas xəstənin müalicəsi, xəstənin bədən çəkisinin geriləməsi, aktiv həyat tərzi, düzgün qidalanmasıdır. Qaraciyər yağlanmasının bugün üçün əsas müalicə sxemi budur. Əgər il ərzində xəstə çəkisinin 10%-ni atırsa, fibrozis 4 dərəcəsi var. 4-cü dərəcə artıq sirrozdur. Fibrozis 1 dərəcə geriləmiş olur. Bir də əsasən yanlışlardan biri budur ki, xəstələrdə sirroz var və fibroskan müayinəsinə, elastometriya müayinəsinə yönləndirilir xəstə. Bu ehtiyac yoxdur. Zaten fibroskanın əhəmiyyəti fibrozisin dərəcəsini təyin eləməkdir. Sirroz isə fibrozisin son mərhələsidir artıq. Bunu təyin eləməyimiz üçün bizə fibroskan müayinəsinin ehtiyac yoxdur. Əsas ilk etapda biz bunu aşkarlamağımız üçün keçid uzadaq, bəli, gerilmə prosesini, fibroz geriləyən prosesdir, ancaq sirroz geriləyən proses deyil. Bunu aşkarlamaq və hepatit B kontrollarında da fibroskanın çox önəmi var. Bunları demək müalicənin effektivliyini aşkarlamaq üçün önəmlidir. Yağlanma bugünümüz üçün steatohepatit, elimizin qorxduğu demək viral hepatitlərdən də daha sürətlə yayılan və siroza aparan xəstəlikdir. Göz ardı edilməməsi gərəkən xəstəlikdir. Bir ultrasəs müayinəsində xəstədə yağlanmanız var deyəndə hamı da var. Yəni bəli, gərək yoxdur, çox sadə yanaşılır. Bir də ultrasəs müayinəsində çıxan birinci, ikinci, üçüncü dərəcə yağlanma o əhəmiyyət daşımır. Yəni, ola bilər ki, üçüncü dərəcə yağlanma aşkarlanıb xəstədə, amma xəstənin qaraciyərində heç bir fibrozisi yoxdur. Əhəmiyyət daşıyan xəstənin qaraciyər testləri və fibroskan müayinədə fibrozisin təyin olunmasıdır. Getdikcə oturaq həyat tərzinin, qidalanmanın önəminə bağlı olaraq və bir də dediyimiz kimi burada yağlanma, steatohepatit əsasən şəkərli diabet xəstələrində, metabolik sindromu olan xəstələrdə daha çox rast gəlinir. Bu xəstələrdə yağlanma qaçınılmazdır. Şəkər kontrolu önəmlidir. İnsulin dirənci varsa, insulin dirəncinin qırılması, insulin dirəncinin müalicəsi çox önəmlidir bu xəstələrdə. Bir də arıqlamaq üçün iynələr çıxıb, o iynələrin də bu yağlanma müalicəsində əhəmiyyətli dərəcədə rolu var. Müsbət rolu var, amma xəstələrin öz başına aptekdən gedib hər bir xəstə bu iynəni alıb vura bilməz. Yəni, burada da bəzi analizlər var ki, endokrinoloqun təyinatı olmalıdır, bəzi analizlər istənməlidir, bu xəstəyə bu iynə müalicəsi effektiv olacaq yoxsa yox, o aşkarlanmalıdır. Və endoskopik olaraq obezitənin müalicəsində istifadə elədiyimiz mədə balonu var. Mədə balonu FDA tərəfindən təsdiqini tapmış müalicə üsuludur. Çox rahatlıqla istifadə elədiyimiz müalicə proseduridir. 10 dəqiqəlik müalicədir. Xəstələrdə iki növ, yəni əsas mayeli balon 6 aylıq endoskopiya ilə girilir. Əgər hər hansı bir əks göstərişi yoxdursa, xəstənin mədəsində patologiyası yoxdursa,
balon demək taxılır. 6 aydan sonra girilir, endoskopiyadan təkrar çıxarılır. Və digər növü də var ki, xəstələr endoskopiya udmaq istəmirsə, zondsuz, narkozsuz balonumuz var ki, rentgen altında xəstə balonu udur. Tamamən ağrısız bir prosedurdur. Balon şişirdilir. 4 aydan sonra da təkrar girib çıxarmağa ehtiyac yoxdur. Nəcis vasitəsilə özü xaric olur. Hər ikisinin effektivliyi eynidir. Sadəcə rahatlıq baxımından fərqləri vardır. Amma düşünürəm ki, doktor, birinci daha yaxşı olar. Niyə düşünürəm belə? Çünki siz gastroskopiya eləyəndə mütləq ki, orada mədəni vəziyyətinə baxsın, o kibarlığa vəziyyətinə baxsın. Peki, xora var orada? Balon qoyularsa? Digər balonda da mədə qoruyucu dərmanları balon olduğu müddətcə təyin edirik. Amma yəni, istənilən prosedurasında öncəsində baxılması şərtdir. Ona görə mən düşünürəm ki, birinci daha effektiv və pasiyyət üçün daha faydalı olur. Bariatrik əməliyyatlar öncəsi də mütləq şəkildə girilir, endoskopiya ilə mədənin vəziyyəti dəyərləndirilir. Elə obezitənin müalicəsində bariatrik əməliyyatlar da günümüz üçün gelişir. Amma balonlar həqiqətən çox faydalıdır. Çox faydalıdır. İllər öncə, doktor, təqribən deyim sizə bir 15 il qabaq bu balonlar var idi. Amma nədənsə çox böyük vüsət ala bilmədi və çox az insanlar bundan istifadə elədilər. İndi bilmək, bəlkə balonların keyfiyyətində bir fərq var idi. Amma müasir dövrdə istehsal olunan balonlar çox effektivdir. Hətta mən nə qədər insan tanıyıram, balon qoydu və 20 kilograma qədər çəki atıblar. Çəkinin 20%-nə qədər demək gerilənmə mümkündür. Amma bu xəstələrdə də əsas yan təsirini soruşurlar. Balonun yan təsiri yoxdur. İlk bir həftədə əsasən 3-4 gün ərzində diskomfort olur, öyrəşmə yaranına qədər. O zaman da biz zətən xəstəyə müalicə təyin edirik. Dərmanlar deyilir ki, daha rahat öyrəşmə prosedurunu keçsin. 6 aydan sonra da balon çıxardırıq. Ay, mədəmi böyüktü və yaxud sürtdü, xora yaratdı, xəstələrin soruşduğu belə bir şeydir. O, qətiyyən olmur. Və balonla xəstələr rahatlıqla arıqlayırlar və öyrəşmə halından sonra xəstəni dietoloqa yönləndiririk. Dietoloq nəzarətində və aktiv həyat tərzi yenə birinci planda gəlir. Bəli, və üstə gəldi, doktor, bu haqda biz əvvəlki verişlərimizdə də danışmışdıq Ayukanlı dietoloqla. Məsələn, pasiyent çox az miqdarda qida qəbul edə bilər, amma çox kalorili qida qəbul edə bilər. Yəni, bu da yol verilməzdir. Ona görə dietoloqdan paralel aparanda daha effektiv nəticə almış oluruq. Balon təsdiqini tapmış obezitənin müalicə üsullarından biridir. Balonun da şey var, hər xəstəyə qoyula bilməz, bədən kütlə indeksi hesablanmalıdır. Bəzən bədən kütlə indeksi mobil obez olduqda və yaxud yüksək olduqda heç balonla çox effekti ala bilməyəcəksiniz. Bariatrik əməliyyata yönləndirilməlidir xəstə, orada yönləndirilir. Demək ki, doktor, dolayısı olunan desək, qaraciyyə yağlanmasında balonun effekti var şəkər xəstələrində və şəkər xəstələrində, insulin dirənci olan xəstələrdə mütləq şəkildə effekti var. Çəki az artdıqca insulin dirənci gerilir, şəkər qaydasına düşür. Dedim, yağlanma çox geniş yayılıb, yağlanma mütləq şəkildə araşdırılır bu xəstələrdə. Sonrasında xəstələrdə demək... Çox özür istəyirəm, sözünüzü unutmayın. Bu yağlanma insanlarda belə bir təsəvvür var ki, ancaq kök adamlarda, yəni çəkisi artıq olan insanlarda, əslində elə deyil. Yağlanma bəzən çəkisi normal olan insanlarda da olabilər. Normal insanlarda da rast gəlinir, bəli, qaraciyyə yağlanması. Bu da genetikanda çox önəmi var. Ona görə mütəmadi gastroenteroloqa gəlib müayənəni keçmək tövsiyə olunur ki? Tövsiyə olunur, bəli. Arıq insanlarda xolesterin yüksəkliyi gördüyümüz nüansdır, bəli. Çəki yüksəkliyinə bağlı deyil tək olaraq. Sonra yağlanmadan sonra qaraciyyəri metabolik xəstəlikləri var, daha az rast gəlinən autoimmün xəstəliklər var. Daha çox qadınlarda gördüyümüz, cavan yaşlarda rast gəlinən yanaşı olaraq bu autoimmün xəstəliklərdə reumatoloji xəstəliklə paralel görə bilirik və yaxud da ki, zob paralel şəkildə problemi olan xəstələrdə. Bu da bizə yön göstərici olur. Orada digər analizlərdə istəmiş oluruq, autoimmün panelinə uyğun olaraq onu təsdiqləmiş oluruq və müalicəsi aparılır və sonrasında xolestatik xəstəliklərdən primer biliyar sirroz, sonra primer sklerozan xolanjit dediyimiz xəstəliklərdə burada daha çox xolestatik enzimlər yüksəlir. Sonra gənc xəstədirsə, primer sklerozan xolanjitdə iltihab varsa xəstəlikləri araşdırılmalıdır. Ülseratif kolit, xoralı kolit dediyimiz xəstəlik primer sklerozan xolanjitlər rast gəlmə tezliyi yüksəkdir. Ona görə sıradan yüksəklik deyib keçilməməlidir qaraciyyə enzimləri mütləq şəkildə araşdırılmalıdır.
araştırılmalıdır. Ve bir de olur ki, yanlışlardan biridir. Xəstələr gəlir, qaraciyər enzimləri yüksəkdir. Sadəcə görürsən ki, qaraciyər qoruyucu, bitki tərkibli qaraciyər qoruyucular, enzimlər falan yazılıb. Bir müddət geriləmiş olur. Sadəcə maskalanma xarakteri daşıyır bu dərmanlar. Qaraciyər enzimlərin yüksəkliyini azalda bilər. Ancaq səbəb məlum olmadığı üçün bir müddətdən sonra yenidən daha agresiv problem aradan qalxmalıdır. Artıq dünyada dünya praktikasında istifadə olunur. Hələ də istifadə olunandır. İstifadə eləsələr də, eləməsələr də təsiri eynidir. Bəli, plasebo effektidir. Boşu-boşuna, yəni özlərini, bədənlərini bu sistemlərlə, bir sürü qaraciyər qoruyucu sistemlər var, sistemlərlə, dərmanlarla yükləməyinə ehtiyac yoxdur. Qaraciyəri bərpa eləməyə ehtiyac yoxdur. Dediyiniz kimi, transplantasiya sonrası belə qaraciyər özü-özünü bərpa eləyən bir orqandır. Önəmli olan qaraciyər zədələnmə verən faktor araşdırılıb, o faktoru aradan götürdükdən sonra qaraciyər özü-özünü bərpa eləyən orqandır. Maskalanma xarakterli dərmanlardan istifadə, sistemlərdən istifadə eləməyə gərək yoxdur. Öd yolu xəstəliklərdən ən çox öd yoluna daş düşməsidir ki, burada müalicəsi, RGP dediyimiz müalicə üsulu var. O da endoskopikdir, açıq əməliyyata ehtiyac yoxdur. RGP ilə öd yolundan daşı çıxardırıq. Xəstə bir gün kontrolda qaldıqdan sonra evinə, deməli, rahat həyatına davam edə bilir. Öd yolu xəstəliklərdən, rastgənlərdən bunlardır. Əsas rastgənlən xəstəliklərimiz sadaladıq, mən elə gəlir. Bir çox xəstəliklər var. Amma bütün hallarda, hörmətli tamaşaçılar, əgər hər hansı bir, yenə deyirik, qaraciyər səssiz orqan, amma hər hansı bir şikayətiniz varsa, göstəricilər iki dəfəni artır, yəni aşırsa, bu halda mütləq mütəxəssisə müraciət olmalıdır. Minnətdaram Şahnaz xanım, çox təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün biz qaraciyər haqqında danışdıq və çox böyük funksiyalar yerinə yetirir, amma buna rəğmən səssiz bir orqanda, özünü bərpa eləyə bilən orqanda, amma o da təbii ki, özünü bir diqqət tələb eləyir. Ona görə də hər hansı bir kənara çıxmalar olarsa, mütləq mütəxəssisə müraciət edin. Və bir daha qeyd eləmək istəyirəm ki, verişimizin qonağı HB Güvən Klinikasında fəaliyyət göstərən həkim qastroenterolog hepatoloq Şahnaz Atayeva idi. Verişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 1-də yayımlanır. Öncə səhətimiz.